Hörmətli izleyiciler, haberi daha çok insanın görmesi için videonu beğenen elleriniz dert görmesin deyip keçid alırıq haber. Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində itkin düşmüş hərbçisinin nəşi tapılıb. 7 aylık axtarışlardan sonra bugün Kapitan Rəhmətov Əbülfəz Hüseynverdi oğlunun şehit olduğu müəyyənləşdirilib. Lerik rayonunun Ambu kəndində anadan olan Kapitan Rəhmətov Əbülfəz Hüseynverdi oğlu 2-ci Qarabağ müharibəsi zamanı Cəbrail və Qubadının azad olunması uğrunda döyüşlərdə qəhrəmanlıq nümayiş etdirib. Ötən il oktyabrın 15-dən sonra Rəhmətovla əlaqə saxlamaq mümkün olmayıb. Uzun axtarışlardan sonra bugün onun şehit olduğu müəyyən edilib. Qarşıdan gələn bayram günlərində heç bir məhdudiyyət tətbiq olunmayacaq. Vik Az xəbər verir ki, bunu brifingdə Səhiyyə Naziri səlahiyyətlərini müvəqqəti icra edən Teymur Musayev deyib. O bildirib ki, yalnız ictimai nəqliyyatın hərəkətinə məhdudiyyət qoyulacaq. Bu, Nazirlər Kabineti yanında operativ qərargahın qərarıdır, deyə bildirilib. Prezident İlham Əliyevin əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncamı ölkədə sosial müdafiə tədbirlərinin gücləndirilməsi, pensiyacıların rifahının yaxşılaşdırılması istiqamətində növbəti addımdır. Sərəncamla bağlı görüləcək işlərə dair keçirilən mətbuat konferansında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmşov bildirib ki, orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun şəkildə pensiyalar indeksləşdirilərək 11,4% artırılır. Fond sədri vurğulayıb ki, Prezident İlham Əliyevin uğurlu sosial siyasəti vətəndaş rifahının təminatı istiqamətində ardıcıl addımların atılmasına təmin edir pensiya, Prezidentin təqaüdü və müavinət. Ünvanlı sosial yardım üzrə ödənişlərə əvvəlki ilə nisbətən 20% və ya 1 milyard manat çox olmaqla 5 milyard 743 milyon manat vəsait yönəldildi. Minimum və orta pensiyanın alıcılıq qabiliyyəti indeksinə görə Azərbaycan MDB məkanında liderliyini qoruyub saxladı. Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimin səhhətindən xəbər var. Vik Azın məlumatına görə Lent Aza açıqlama verən meyxanaçının oğlu bildirib ki, atasının vəziyyəti yaxşı deyil. Atamın səhhətinə yaxşı demək olmaz. Həkimlər müalicə yazıblar. Deyiblər ki, ev şəraitində müalicələrini davam etdirsin. Həkimlərin fikrincə, xəstəxanada edə biləcəkləri nəsə yoxdur. Sadəcə, ev şəraitində müalicəsi davam etdirilməlidir. Çox bədbinləşib. Danışdırmasan danışmaz. Qeyd edək ki, meyxanaçı Ağa Kərimin 2017-ci ilin martında beyninə qan sızıb. Həmin gündən ifaçının səhhətində ciddi problemlər yaranıb. Allah şəfa versin. Pandemiya ərəfəsində ciddi maddi sıxıntılar yaşayan meyxanaçı Samirə Yusifqızı karantin sərtləşdikdən sonra vəziyyətinin daha da çətinləşdiyini bildirərək pul qazanmaq üçün taksi sürməyə başlamışdı. Oku24.com xəbər verir ki, Yeni Sabah aza danışan meyxanaçı taksi sürməyə davam etdiyini deyib, sənətçi taksi sürdüyünü onu qınayan həmkarlarına sərt cavab verib. Taksi sürməyimə pis baxanlar gətirsin, mənim evdə uşaqlarımı saxlasın, xərclərimi ödəsin, ondan sonra nəsə desin. Qarşıdakı aylarda toylarla bağlı bəlli qaydalar çərçivəsində yeni standartlar yaranacaq. Oxu24.com bildirir ki, bunu AR24-ün iş vaxtı verilişinin açıqlamasında Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Rəşad Mahmudov deyib. Bugün ölkəmizdə əhalin 7-8% peyvəndənib. Lakin vətəndaşların 50-60% vaksinasiya olunmayana və ya koronavirus məhv olmayana qədər bütün qadağaların aradan qaldırılması xəyalını reallığa çevirə bilməyəcək. Düşünürəm ki, qarşıdakı aylarda rəqəmlər aşağı düşdükcə mədəni və sosial həyatımızda toyların keçirilməsi və s. kimi məqamlar üçün bəlli qaydalar çərçivəsində standartlar yaranacaq. Amma bu o demək deyil ki, pandemiya bitmiş vəziyyətdədir, o bildirib. Qəbələ rayonunda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Reportun məlumatına görə hadisə Ardaşsarağan avtomobil yolunun rayonun Sağalan kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Nəticədə VAZ 2107-də olan 1964-cü il təvəllüdlü vilayət baxış qızı Yusifova hadisə yerində ölüb.
Avtomobilin sürücüsü Yusifov və sərnişini 2019-cu il təvəllüdlü Dəniz Ramil qızı Məmmədova Qəbələ rayon mərkəzi xəstəxanasına çatdırılsalar da xəstəxanada keçiniblər. Vaz 2017-də olan 36 yaşlı Mehriban Məmmədova, 24 yaşlı Xəyalə Bəkirova və 7 yaşlı İsmail Məmmədov müxtəlif dərəcəli xəsarətlər alaraq xəstəxanaya yerləşdiriliblər. Məlumata görə, qəzada ölən və yaralananlar bir ailənin üzvləri və yaxın qohumlardır. Faktla bağlı araşdırma aparılır. Gəncədə təcili tibbi yardım avtomobilinin sürücüsünün meyiti asılmış vəziyyətdə tapılıb. Yeniyabaz.com istinadla xəbər verir ki, hadisə şəhərin Heydər Əliyev Park kompleksində qeydə alınıb. Gəncə şəhər təcili tibbi yardım stansiyasında sürücü işləyən Asəf Əliyevin meyiti parkda asılmış vəziyyətdə aşkarlanıb. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Bir neçə gün əvvəl avtomobil qəzasında dünyasını dəyişən müğənni Aslan Hüseynovun bacısının vəziyyəti pisləşib. Big Az xəbər verir ki, o reanimasiyaya yerləşdirilib. Bu haqda rəqqasə Fatimə Fətəliyeva Instagramda canlı yayımda deyib. Ötən gün mərhum sənətçinin Gəncədə keçirilən yas mərasiminə qatılan Fatimə ailə pis durumdadır. Atası xəstədir, oğlunun ölümündən xəbəri yoxdur. Bacısı reanimasiyadadır. Xanımı evdar qadındır, heç nədən başı çıxmır sözlərini söyləyib. Qeyd edək ki, Gəncədən anasının yasından qayıdan Hüseynov sükan arxasında yatıb və maşın KAMAZ avtomobili ilə toqquşub. Mayın 10-da 18 yaşına çatmış bütün Azərbaycan vətəndaşları vaksinasiya prosesinə qoşula bilərlər. Bu, böyük şansdır. Sfera Azın xəbərinə görə bunu Səhiyyə Nazirinin birinci müavini Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifingində deyib. Mən hər bir vətəndaşı bütün bu kampaniyaya qoşulmağa çağırıram, bildirib. Hazırda maska rejimi, sağlam məsafə və digər gigiyenik prosedurların olması məcburidir və mütləqdir. Milliyat bildirir ki, bunu Səhiyyə Nazirinin birinci müavini, Səhiyyə Nazirinin vəzifələrini müvəqqəti icra edən Teymur Musayev Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifingində deyib.